Prezident İlham Əliyev Bakı Ağşəhərin Mərkəzi Park kvartalında həyata keçirilən inşaat, infrastruktur və abadlıq işləri. Tikintisi yekunlaşan Bakı Ağşəhər ofis binasında yaradılan şəraitlə tanış olub. ...150 ildən çox müddətdə Qara Şəhər kimi tanınan hazırki Ağşəhərin ərazisində əvvəllər çox sayda bataqlıq, gölməçə və neft tullantılar olub. Ərazi əsl ekoloji fəlakət zonasına çevrilmişdi. Bütün bu amilləri nəzərə alan Prezident İlham Əliyevin təşəbbüsü ilə Qara Şəhərin yerində hazırda dünyanın ən müasir ekoloji layihəsi olan Ağşəhər salındı. Təməli 2011-ci ildə qoyulan Bakı Ağşəhər layihəsi artıq dünyada 20 miqyaslı ekoloji şəhər salma layihəsi kimi də tanınıb. Ümumilikdə 1650 hektar ərazini əhatə edən Ağşəhərdə müxtəlif üslublu 10 rayonun salınması, 120 min yaşayış və xidmət obyektinin tikintisi, 350 hektar landşaft işlərinin görülməsi, 10 kilometr bulvar xəttinin yaradılması nəzərdə tutulub. İndiyədək 91 binanın inşası yekunlaşıb. Layihə tam yekunlaşandan sonra burada 280 min sakin yaşayacaq, 240 min iş yeri yaradılacaq. Prezident İlham Əliyevə məlumat verilib ki, inşası mərhələli şəkildə həyata keçirilən Ağşəhərin mərkəzi park rayonunda əksər binaların, ictimai yerlərin tikintisi artıq başa çatıb, infrastruktur işləri həyata keçirilib. Layihələndirmə işləri zamanı Ağşəhərdə inşası nəzərdə tutulan Bakı metropoliteni stansiyalarının memarlıq üslubu üzrə konsepsiya hazırlanıb. Mərkəzi park rayonu 2017-ci ildə istifadəyə verilən Paris evlərindən başqa 36, 20 və 8 mərtəbəli binalardan, 6-cı park küçəsi boyunca 2 mərtəbəli qeyri-yaşayış binalarından, ticarət və iş obyektlərindən, orta məktəbdən, ofis və inzibati binalardan ibarətdir. Ağşəhərin Mərkəzi park rayonunun yaşayış massivinin ərazisində yaşıl zonalar, parklar və xiyabanlar nəzərdə tutulub. Onların arasında Dağdağan bağı da var. Qeyd edək ki, vətəni Qarabağ olan Dağdağan ağacı Azərbaycanın rəmzlərindən biridir. Dövlət başçısı bağın ərazisində Dağdağan ağacı əkib. Son illər Ağşəhər həm də yerli və beynəlxalq incəsənət ustalarının öz əsərlərini nümayiş etdirdiyi məkana çevrilib. Ağşəhərin mərkəzi küçələrindən olan və inşası əsasən tamamlanmış bulvar küçəsində yerli və xarici rəssamların incəsənət əsərləri quraşdırılıb. Prezident İlham Əliyev tikintisi başa çatan Bakı Ağşəhər ofis binası ilə də tanış olub. Binanın inşasına 2020-ci ildə başlanılıb, Vətən müharibəsindəki qələbəmizə və suverenliyimizin bərpasına həsr olunub. Binada dünyanın aparıcı memarlıq şirkətləri tərəfindən layihələndirilən müasir tiklilərin maketləri təqdim olunur. Yeni binaların layihələndirilməsi zamanı Ağşəhərin ekoloji ənənələrinə və dünyanın müasir ekoloji tələblərinə uyğun olaraq yaşıl bina, enerjidən qənaətli istifadə prinsipləri və beynəlxalq qurumların sertifikatlarına uyğunlaşdırılmasının geniş istifadəsi qarşıya məqsəd qoyulub. Ofis binasının birinci mərtəbəsində iş obyektləri üçün sahələr ayrılıb. Ofis binası ətraf mühitin mühafizəsi siyasətinə tam uyğundur və beynəlxalq ekoloji sertifikatlaşdırma təşkilatından sertifikat alıb. Vurğulanıb ki, 2030-cu ildən sonra dünya iqliminin temperaturunun 1,5 dərəcə artması proqnozu ilə əlaqədar müvafiq tələblərə uyğunluğu təmin etmək məqsədi ilə binanın damında günəş panellərinin quraşdırılması nəzərdə tutulub. Qarabağ atlarının dünyada təbliği məqsədi ilə binada İspaniyanın tanınmış yadro şirkəti tərəfindən hazırlanan Qarabağ atının farfordan stolüstü heykəli təqdim olunur. Bu heykəl məhdud kolleksiyadır və şirkətin 100-dən çox ölkəsində olan geniş şəbəkəsi vasitəsilə satışa çıxarılacaq. Binada 150 ofis yerləşir. Biznes nümayəndələrinin yüksək səviyyədə fəaliyyət göstərməsi üçün hər cür şərait var. Binada informasiya texnologiyalarından dayanıqlı istifadə məqsədi ilə data center yaradılıb. Ətrafında isə əsaslı abadlıq və yaşıllaşdırma işləri həyata keçirilib, müasir infrastrukturu yaradılıb, yerli iqlimə uyğunlaşdırılmış müxtəlif ağaclardan ibarət yaşıllıq zolağı salınıb. Yaşı 1000 ildən çox olan nadir zeytun ağacı əkilib. Ərazidə qoyulan Qarabağ atı heykəli Qarabağ atları meydanında yerləşəcək Qarabağ atları monumenti kompleksi ...sindəki 7 atdan biridir. Təməli Prezident İlham Əliyev tərəfindən 2022-ci il dekabrında qoyulan kompleks Vətən müharibəsindəki tarixi zəfərə həsr edilib.